2740 min hektar sahəsi olan Şəki şəhəri yeni baş plana əsasən qərb və şərq istiqamətində genişləndiriləcək. Bunun üçün bir neçə kənd şəhərə birləşdiriləcək. Artıq planın ilk mərhələsi yekunlaşıb. Yaxın vaxtlarda ikinci mərhələ start götürəcək. Birinci mərhələdə yuxarı baş qoruq ərazisi. Cənab Prezidentin sərəncamı ilə qoruq ərazisi elan olundu. İkinci mərhələdə Şəki şəhərinin turizm mərkəzinə çevrilməsindən söhbət gedir. Qlobal layihədir bu. Yəni, bəlkə çox adamlar bunu o qədər dərk eləmir, belə ötərcib baxırlar. Xeyr, bu ilkin olaraq bu prosesin Şəkinin dünyaya tanıtmaq üçün, yəni turizm sektorunun, yəni turizm servisinin, turizm məkanının inkişaf üçün lazım olan birinci önəmli proyektlərdən biridir bu. Plana əsasən dövlət idarələri Kiş çayının sol tərəfində yerləşdiriləcək. Artıq burada yeni inzibati binaların inşasına başlanılıb. Həmçinin bayraq meydanı da bu ərazidə olacaq. İndi hal-hazırda onun proyektin üstündə işləyirik. O landşaft proyektləri var, yəni orada insana park və eyni zamanda bayraq meydanının əlavə orada gözəl bir park olasıdır inşallah. Yəni insanlarımız, vətəndaşlar, gələn qonaqlarımız da geçsinlər gözəl asudə orada nəfəs alır. Çünki ən gözəl təmiz hava, təmiz gəzinti sahəsi ekoloji olaraq bu yerə Şəki şəhərini ancaq oranı nəzərdə ala bilərik. Yaxın gələcəkdə şəhərdə aparılacaq təmir tikinti, abadlıq quruculuq işləri baş planı əsasən həyata keçiriləcək. Lakin bununla belə, əgər ehtiyac duyularsa, şəhərdə gedəcək inkişafa görə baş plana dəyişikliklər də edilə bilər. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Raqif Cəfərov, Şəki.